Xəzər ailəsi 10 yaşını qeyd eləyir. Düz 10 il əvvəl, 2007-ci il oktyabr ayında ailənizin Xəzəri olaraq evinizə qonaq oldu. Milli mənəvi dəyərlərə hörmət eləyərək tamaşaçıların zövqünü oxşadıq. Xəzərin dəsti xəttini və öz üslubunu yaratdıq. Hər birimizi təbrik edirəm. Xəzər TV-ni təbrik edirəm. Bir də tamaşaçıları təbrik edirəm ki, 10 ildir Xəzər TV-ni seçirlər. Bir səni istəmirsən dünyanın o tərəfində, o ucunda görsünlər, tanısınlar. O payın oğurlanmasında deyir, o da deyir, səni görməsələr. O vaxtı Xəzər televiziyasının ilk aparıcılarından olmuşam. Çünki iki proqram var idi Xəzərdə. Biri musiqi qutusu idi, biri ekstra larca idi. Hamı bir-birinə can deyib, can eşidir. Elə bu anda yanınıza göydən təyyarə. İnandığımız hədəfə doğru addımlayaraq ailənizin Xəzəri olduq. Nəinki özünə məxsus üslubu ilə, hətta texniki cəhətdən də bir ilk olduq. İctimai-siyasi, sosial, mədəniyyət və incəsənət sahələrində ərsəyə gətirdiyimiz verilişlər çox sevildi. Xəzər televiziyası Azərbaycanda serial çəkən ilk kanal oldu. Hal-hazırda 7 yeni serialla mövsümü açdı. Rəğbət qazanan verilişlərin böyük hissəsini öz istehsal etdiyimiz verilişlər təşkil eləyir. Onların içində həftənin 5 günü canlı yayımlanan verilişlər də var. Xəzər Media Mərkəzinin nəzdində eyni zamanda Xəzər FM, 100.5 FM və Araz FM radioları fəaliyyət göstərir. 2007-ci il tələbə idiyonda baxırdıq, arzulayırdıq ki, inşallah qismət olsun, biz də belə efirdə görsənək filan. Şükür Allah'a qismət oldu. Uğurlar arzulayırıq. Arzulayırıq ki, bu qədər televiziyalar var da, kanallar var. Tamaşaçının daha çox baxdığı kanal olsun. Mən sevinirəm ki, bu ailənin üzvü olmuşam. İç təməl daşmatanlardan birisi mən olmuşam. 10 ildir biz məhz Xəzər televiziyası, Xəzər Media Mərkəzi öz tamaşaçı sevgisi ilə ləpələnir və inşallah daha da belə ləpələnəcək. 10 illik televiziyanın 5 ilini mən burada işləmişəm, çalışmışam sevə-sevə. Deyir, işlədiyin yerdə rahatsansa, deməli, işin də yaxşıdır. İşlədiyim yerdə çox rahatam, ona görə də zövqlə işləyirəm. Hamınızı təbrik edirəm. Bir ailə kimi yaşayırıq, doğrudan da ailənizin Xəzəridir və ailənizin Xəzəri olaraq 10 yox 100 yaşını qeyd edirik və 100 yaşını biz qalmasaq da, qocalsaq da bizdə müsahibə alsınlar. Təbrik edirəm bizi, hamımızı, 10 illiyimizi. Yaxşı ki, 10 yaşda biz də olduq da burada. Və eyni zamanda, əslində bizim 10 yaşımızdır Xəzər ailəsinin. Amma yeni binamızın demək olar ki, bir illiyi tamam olur. Elə keçən ilin bu vaxtları hətta bir balaca bundan tez Xəzərə toplaşmışdıq bura. Yeni binamızın açılışını eləyirdi. İndi artıq birin qabağı, birdən sonra birdən sıfırda artırıldı. 10 yox, 100 yaşını qeyd edəyək inşallah. Və hər şeyin daha gözəl olacağına inanıram. Neçə belə 10 illiklər qeyd eləyək, doğma kanalımızda, doğma insanlarımızla birlikdə. Bu onun qabağını 1-0 əlavə olunsun və bu illər ərzində biz o ailə mehribançılığı, çox yaxşı münasibətləri həmişə qoruyub saxlayaq. Özüm özümə, özüm özümüzə həmişə belə operativ olmağa hazırlayıram. Xəzər ailəsi öz ənənəsinə sadiq qalaraq yeni mövsümdə də maraqlı, əyləncəli və maarifləndirici verilişləri ilə ailənizin Xəzəri olmağa davam eləyəcək. Uğurlarımız bol olsun.